Əvvəlcə uğultu, ardınca alov püskürməsi. Dünyanın ən çox püskürən vulkanı, daha doğrusu palçıq vulkanı yenidən fəaliyyətdədir. Oydu. Bakının Qaradağ rayonu Lökbatan qəsəbəsində yerləşən yatmış vulkan sübh tezdən oyandı. Güclü püskürmə vulkanın əvvəlki yatağından 2 hektardan çox ərazinin lava qatı ilə örtülməsinə səbəb oldu. Dünyanın ən tez və ən çox püskürən vulkanlarından olan Lökbatan ərazisindəki palçıq vulkanı bugün yenidən oyandı. Bu sadəcə vulkanın 24-cü püskürməsidir. Ərazinin yaxınlığında neft obyektləri olduğundan dərhal təhlükəsizlik zolağı yaradılıb. Vulkanın püskürdüyü yer quruq ərazisi sayılır və yaxınlarda, bunun yaxınlığında neft buruqları fəaliyyətdədir. Ona görə də kənar şəxslərin, adət olmayan şəxslərin bura daxil olması qəti qadağandır və tədbirlər görəcəksiniz ki, digər şəxslər bura daxil olmasın. Burada bilirsiniz ki, evlərdən azı 3-4 kilometr uzaqdadır, ona görə evlər üçün heç bir təhlükəsiz yoxdur hal-hazırda. Əgər nəsə baş verərsə, evlər yaxın gəlsə, biz insanları oradan köçürə bilərik. Əraziyə gələn Milli Elmlər Akademiyasının mütəxəssisləri isə bildirdilər ki, vulkan ilk dəfə 1977-ci ildə püskürüb və həmin vaxtdan qeydiyyatdadır. Püskürmə zamanı müşahidə olunan alov isə həmin yerdə toplanan qazlardan əmələ gəlir. Ekspertlər vulkanın neft yataqlarına mənfi təsir etmədiyini, əksinə əvvəllər bir çox yatağın kəşfinə köməkliyə etdiyini deyir. Adətən vulkan püskürəndə görürsünüz o quyularda hasilat ya azalır ya çoxalır, elə bir təsir olur. Ancaq bu vulkan deyirəm də 24 dəfədir bu 24-cü püskürməsidir. Hələ ki elə bir təhlükəsi olmayıb. Bir də aktivləşməsi ehtimalı var vulkanın. Ola bilər. Ola bilər. Bu təbii hadisədir də. Bu haqda məlumat vermək çətindir. 77-ci ildə bu vulkanın güclü püskürməsi baş vermişdi. Qeyd edək ki, sonuncu dəfə bu vulkan 2010-cu ilin fevralın 4-də püskürüb. Hazırda vulkanın püskürdüyü ərazidə alov müşahidə olunmur və onun yenidən alovlanması ehtimalı yoxdur. Elnur Şibliyev, Tacəddin Asifoğlu, Bakı.